44 günlük vətən müharibəsində 27 illik işğaldan sonra azad edilən Zəngilanın bugün ermənilərin bastırdığı mina əsarətindən xilasına az qalıb. Bu işi həyata keçirən anama artıq 70 hektardan çox ərazini mina və partlamamış hərbi sursatlardan təmizləməyi bacarıb. Prezident İlham Əliyevin tapşırığı ilə Ağıllı Kənd layihəsinin təməli qoyulan Zəngilanın birinci, ikinci, üçüncü ağalı kəndlərində təmizləmə işləri son sürətlə davam edir. Hazırda durduğumuz ərazi ikinci ağalı 001-01 sahəsinin inzibati ərazisində yerləşmişik. Ərazi ilkin olaraq 744 min kvadrat metr ərazi işarələnmişdir. Ağıllı Kənd layihəsinin sifarişi olaraq ərazidə Azərbaycan Mina Təmizləmə Agentliyi tərəfindən təmizləmə əməliyyatları aparılır. Bugünə qədər təmizlənmiş ərazi 43 hektara yaxın ərazi təmizlənmişdir. Partlamamış hərbi sursatlardan 28 iş günüdür ki, ərazidə əməliyyatlar davam elətdirilir. 28 iş günündə ümumi sahənin, işarələnmiş sahənin 70%-ə qədəri tərəfimizdən təmizlənmişdir. 28 gün ərzində ikinci ağalının 70%-ni təhlükəsiz əraziyə çevirən anamanın mütəxəssisləri üçün yaz fəslində mina axtarmaq elə də asan deyil. Çünki dizə çatan yaşıllıq partlamamış hərbi sursatı öz ağuşunda gizlədə bilib. Hal-hazırda döyüş ərazisində əməliyyat aparırıq, PS-lərdən təmizlənmə əməliyyatını aparırıq. Yəni bu detektorla sizsiniz? Bəli, bəli, bu detektorla. Ancaq döyüş ərazisini işləyirik bundan. Mina ərazisi deyil, döyüş ərazisini. Yəni silah sursatdan təmizlənir, partlamamış, təhlükəli olan sursatlardan bundan təmizləyirik. Bəs digər bir sualım, hazırda yaz fəslidir və görürük ki, hər tərəf ot yüksəlib, gözəl çəmənlik. Bu sizin işinizə nə qədər maniyə olur? Maniyə olur, ancaq bunun ötəsindən gəlirik. Yəni elə bir kol, kos varmı ki, burada lap çətin olur? Olur, olur. Ona da rast gəlirik, onu da aradan götürürük. Müəyyən texnikalarla aradan götürürük. Ağıllı ağalıdan sonra üst tutduq işğaldan azad edilən digər rayona, Qubadlıya. Qubadlının Xanlıq adlı ərazisində anamanın əməkdaşları öz işlərinin öhdəsindən ağılla gəlməyə çalışırdılar. Əməliyyatlar zamanı ərazidən bir ədəd PG raketi tapılıb. Gündəlik 5,7% ərazi təmizlənir. Artıq buranın 48,7% mina və partlamamış sursatlardan təmizlənib. Bu ərazilər təmizləndikdən sonra əkin işləri aparılacaq. Bu gördüyünüz xəritədə, deməli skeç xəritədə ərazi əməliyyat apardığımız ərazinin şəkli göstərilmiş və bu işarələr hamısı işlənmiş iş xətləridir, işlənmiş ərazidir. Burada iş xətləri də göstərilib. Ərazinin təqribən 12 gündə əməliyyat aparırıq. Bu 12 gündə gündəlik 5,7% təmizlənmə faizimizdir. Amma ümumi ərazinin 48,7% təmizlənib. Yəni ki, mina və sursatlardan təmizlənib ərazi. Əkin üçün yararlı torpaqlardır. Hal-hazırda sahədə yeraltı təmizləmə əməliyyatları operatorlarımız tərəfindən aparır. Yəqin ki, hamınız görür, iş xəttində işləyir cütlükləri. Ərazinin deməli qərb, şərq tərəfi və bir də şimal tərəfi nəməlum ərazidir. Aşağı hissə, cənub hissəsində, şərq hissəsində en sahili hərbi hissə, bir də bizim tərəfimizdən təmizlənmiş və əkilmiş əkin sahələri vardır. İşğaldan azad edilən ərazilərdən tapılan mina və partlamamış sursatlar bir yerə toplanılaraq bir neçə gündən sonra zərərsizləşdirilir.